Nizami rayon polis idarəsinin 23-cü polis bölməsinə Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Qaqaş Musayevdə odlu silah olması barədə əməliyyat məlumatı daxil olub. Keçirilən təxirə salınmaz tədbirlər nəticəsində Musayev rayon ərazisində saxlanılaraq bölməyə gətirilib. Onun üzərinə baxış zamanı sandıqçasında 5 ədəd patron olan Naqan markalı tapança aşkar olunaraq götürülüb. Nizami rayon polis idarəsinin 23-cü polis bölməsinə Bakı şəhəri Babək prospekti Sərin restoranının qarşısında bir ədəd şəxsin silahlı olması barədə məlumat daxil olmuşdur. Dərhal 23-cü polis bölməsində əməliyyat qrupu yaradılmış və həmin şəxs bölməyə gətirilmişdir. Bölmədə aparılan araşdırma zamanı həmin şəxsin 1991-ci il təvəllüdlü, əvvəllər bir neçə dəfə məhkum olmuş Musayev Qaqaş Xanlaroğlu olması müəyyən edilmişdir. Həmçinin həmin şəxsin üzərinə keçirilən baxış zamanı üzərindən bir ədəd nəqan tipli revolver və üzərində 5 ədəd güllənin olması da müəyyən edilmişdir. Aparılan araşdırma zamanı dindirilmiş Musayev Qaqaş Xanlaroğlu bildirmişdir ki, həmin silahı təxminən 15 gün bundan qabaq Bakı şəhəri Xalqlar Dostluğu metrosu yaxınlığında yerləşən parkda gəzərkən ağacın dibindən tapmışdır. Və həmin silahın yararlılığını yoxlamaq üçün bir dəfə həmin silahdan atəş açmışdır. Bundan sonra isə həmin silahı öz üzərinə gəzdirmiş. Həm gecə vaxtı idi, Peydər parkından tapmışdım silahı. Maqan tipli tapanca idi. Heç ondan da elə böyrünü istifadə edirdim. Yəni gecə vaxtı idi, səhər restoranın yanına gəldim yavaş-yavaş. İki nəfər yaxınlaşdı, gətlə 23-cü polis bölməsində. Orada təhvil vermişəm. Qeyd edilən faktla bağlı Nizami rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanıb, araşdırmalar davam etdirilir. Şalə Bayramlı, Cabir Məmmədov, Səs TV.